Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Bugün sizlere Koç burcunu aprel ayında nelerin gizlediğini diyecek. Kanala abone olmayı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Koç burcu. Aprel ile etrafınızdaki şeyler sakitleşecek. İşte evveller maraqlı hadiselerle müqayisədə əhəmiyyətli dərəcədə pasiv və iniş olacaqsınız. Bu dövrdə məşqçilər layiqli bir istirahat gözləyəcəklər. Bu ay hədəflərinizlə bağlı istəklərinizdə dəyişiklik edə bilərsiniz. Aprelin 20-də bürcünüzdə günəş tutulması baş verir. Bu hədsiz cinsi güc, isti arzular, dərin duyğular, cəsarətli romantizm və bəziləri geri çevrilə bilməyəcək olan daha çox eşq təklifləri mənasını verir. Qısaca ehtiraslı instinktlər sizi idarə edəcək və aprelin gündəmini əhəmiyyətli ölçüdə təyin edəcək. Digər tərəfdən hər şeyin rahat olacağını düşünmək səhvdir. Qoça və onun idarəçisi Marsa təsir edən bəziləri uyğunlaşmasız, digərləri çox yaxşı olan ziddiyyətli planet mövqələri Qoçun həyatını bu həftələrdə geniş miqyasda çətinləşdirəcək. Bu elə bir aydır ki, siz gözlənilməz maniyələrin öhdəsindən gələcək, daha sonra zəfər qazanabilmək üçün dayanıqlı və inad olduğunuzu sübut edəcəksiniz. Günəş Koç burcunda olacaq, parlaqlıq və təsdiqlənmə istəyəcək və Koçun idarəçisi Mars sizin kariyer və ictimai status evinizdə güclü, lakin əvvəl Saturnun sonra Plutonun maniyələri ilə qarşılaşdığı bir mövqədə olacaq. Döyüşə hazırlaşın, lakin zəfərinizi garantiya altına almaq üçün döyüş mövzusunda açıq, strateji və hesablı davranın. Pula gəlincə aprel ayında ulduzlar sizin üçün parlayır və səyləriniz məhsuldar olacaq. Bununla bərabər şans da sizdən yana olacaq. Qoçun xəstəliklər evinin idarəçisi Merkuri Qoç bürcündə olacağına görə aprel ayı boyunca, xüsusilə ayın ilk yarısında Merkuri retrograd hərəkət edərkən daha ciddi, sonra isə daha yüngül bəzi sağlamlıq problemləri ortaya çıxa bilər. Ayın ikinci yarısı müsbət inkişaflar və həllər gətirə bilər. 15 apreldən sonra xüsusilə müalicə, müayinə, terapiya, bədən baxımı və həyat gigiyenanız mövzusunda çox şey edə bilərsiniz. Yeniləmələr var, bu vəziyyətinizi dəyişdirmək üçün sizə cəsarət verəcəkdir. Həyatdan nə gözlədiyinizi sorğulayaraq, istəklərinizin istiqamətini dəyişməsinə icazə verməlisiniz. Şüuraltınızda bastırdığınız duyğuların üzə çıxması ilə həyatınızdakı dəyişən şərtləri yenidən nəzərdən keçirməli olacaqsınız. Risk ehtiva edən yeni irəliləyişlər üçün Merkurinin irəli hərəkətini gözləməlisiniz. Aprel ayında işlədiyiniz sahələrdə diqqətə layiq insanlar sizi şirnikləndirə bilər. Həm də bu dövrdə qeyri-adi mühitlərdə birdən ortaya çıxacaq sevgi münasibətləri sizi çətin vəziyyətə salacaq məntiq və duyğu qarışıqlığı yarada bilər. Aprelin 20-də baş verəcək günəş tutulması və Merkurinin retrogradı ilə münasibətlərinizdə hər zamankindən daha çox təcrübəli emosiyalar yaşayacaqsınız. Bu günlərdə dostluğunuz daha da dərinləşəcək. Bu ay Mars xərçəng bürcündə tranzitini davam etdirir. Baş bölgəniz həssas ola bilər. Xüsusilə boyun əzələlərinizə diqqət etməlisiniz. Sizi şərtləndirən bəzi vəsvəsələrinizdən qurtulmalı və diqqətinizi meditasiyaya yönəltməlisiniz. Ailə tətillərini və ya sağlam istirahət günlərini gözləyirsiniz. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.